Beyləqan rayonunda bir ailənin 4 üzvünün qətli yerilməsi hadisəsinin bəzi yeni təfərruatı və hadisəni törətməkdə şübhəli bilinən Fuad Cəlizadənin ittiham edildiyi maddə məlum olub. Fuad Cəlizadə barəsində Cinayət Məcəlləsinin 120.2.7-ci maddəsi ilə ittiham irəli sürülüb. Məlumata görə ailələr arasında 2010-cu ildən ədavət olub. Belə ki, həmin il Fətəh Cəlizadənin atası münaqişə zəminində qonşusu Nadir Quliyevi öldürməyə cəhd edib və o məhkəmənin hökmü ilə 11 il azadlıqdan məhrum olub. Lakin 6 il həbs cəzasından sonra azadlığa buraxılıb. Ailələr arasında münasibətlər daha da pisləşib. Tərəflər arasında sonuncu mübahisə yol verməmək üstündə olub. Belə ki, həqiqətlə yetirlən ailə üzvləri hadisəni törətməkdə şübhəli bilindən Fuad Cəlizadənin yaşadığı evə gedən yolu naqillə kəsərək onun evinə gedən istiqamətini bağlıblar. Bu səbəbdən hadisədən bir gün əvvəl də onlar arasında dava olub. Hadisəni törətməkdə şübhəli bilindən 27 yaşlı Fuad Cəlizadə ana ilə atanı yaşadıkları evin həyətində, qardaşları isə qəbir산lıqda hər birinə iki güllə vuraraq qətli yetirib. Qonşular arasında mübahisə səbəbi isə torpaq üstündə olub. 7-dəki dekabrın 2-də Fuad Cəlizadə mübəssə zəmnində qonşuları 1971-ci il təvəllüdlü Tərgul Quliyevanı, onun həyat yoldaşı 1966-cı il təvəllüdlü Nadir Quliyevi və oğlanları 1996-cı il təvəllüdlü Amin Qulzadəni və 2002-ci il təvəllüdlü Xeyal Qulzadəni qüllələyərək qətliyyət yetirib. Hazırda istintaq davam edir.